dunan vacib bir görüş olub, vacib bir telefon danışığı olub. Rəcəp Tayip Ərdoğan və Putin arasında və bu 3 görüşün 3 prizmadan ə, əks səbası var. Türkiyə tərəfindən açıqlama verilib, ə, Putin tərəfindən açıqlama verilib Rusiyanın prezident administrasiyasından və, və Zelenski tərəfindən və biz bu xəbərləri tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm. <coughs> Türkiyə prezidenti Recep Tayyip Erdoğanla Rusiyalı həmkarı Vladimir Putin arasında telefon danışığı olub. Türkiyə prezident administrasiyasının kommunikasiya idarəsi telefon söhbətində Rusiyanın Ukraynaya hücumu eləcə də ikitərəfli münasibətlərin müzakirə olunduğunu açıqlayıb. Bildirilib ki, Erdoğan Ukrayna məsələsini ən qısa zamanda sülh yolu ilə həllinə hər cür töhfə verməyə hazır olduğunu bəyan edib. Təcili ümumi atəşkəs Bölgələrdəki humanitar gərginliyi aradan qaldırmaqla yanaşı, siyasi həll axtarışına da fürsət yaradacaq. Birlikdə sülh yolu açıq, Türkiyə lideri çağırış edib. Ərdovan atəşkəsinin təmin edilməsi, humanitar dəhlizlərin açılması və sülh müqaviləsinin imzalanması üçün təcili addımların atılmasının vacibliyini vurğulayıb. Ukrayna tərəfi və digər ölkələr mütəmadi təmasda olduğunu bildirən ölkələrlə Erdoğan hər tərəfli müzakirələrin aparılması və nəticə alınması üçün cəhdlərin davam edəcəyini dilə gətirib. Diqqət edirsinizsə, burada Putin'in açıqlamalarından bağlı heç bir şey yoxdur. Yalnız Erdoğan "Mən hər cür təklifə verməyə hazıram" deyib və Putin dedikləri haqqında Türkiyə administrasiyası elə bir şey bu xəbərdə verməyib. Türkiyədə Putinlə E Istanbulda görüşməyə hazır olduqlarını bildiribl. Zelenskinin komandasından gələn söhbətdə Ukrayna prezidenti Volodimir Zelenski Türkiyə prezidenti Recep Tayyip Erdoğanla telefon danışığı zamanı Rusiya lideri Vladimir Putinlə İstanbulda və ya Ankarada görüşməyə hazır olduğunu bildirib. Bu barədə Türkiyə prezidentinin nümayəndəsi İbrahim Kalın bildirib. Onun sözlərinə görə Erdoğan artıq Putinə Zelenskinin niyyətini çatdırıb. Biz bu istiqamətdə işimizi davam etdirəcəyik. Belə bir görüşün keçirilməsi şübhəsiz ki, vəziyyətə müsbət təsir göstərəcəkdir. Türkiyə öz töhfəsini verməyə hazırdır, deyə qəlın qeyd edib. Prezident nümayəndəsi həmçinin qeyd edib ki, Türkiyə lideri bazar günü Rusiyalı həmkarı ilə gözlənilən danışıqlar zamanı Ankara'nın Ukrayna böhranının nizamlamaсына dair təkliflərini <coughs> səsləndirib Türkiyə də hazırda Rusiya və Ukrayna ilə eyni vaxtda danışa bilən az saylı ölkələrdən biridir. Bəli, o Türkiyə hazırda elə Azərbaycan da buna daxil də azımsaçılar. Hazırda Rusiya və Ukrayna ilə eyni vaxtda danışa bilən az saylı ölkələrdən biridir. Prezidentimizin sözlərini təkrarlayiram. Biz Rusiyadan yaxud Ukraynadan imtina edə bilmərik. Buna görə də biz tərəfləri danışıqlar masası arxasına gətirmək üçün hansı addımları ata biləcəyimizə diqqət yetiririk, lakin Rusiya tərəfini burada xüsusi ilə inandırmağa çalışırıq deyə qalın qeyd edib. Daha əvvəl Ərdoğanın nümayəndəsi bildirib ki, Türkiyənin Rusiyaya qarşı sanksiyaların tətbiqi ilə bağlı planları yoxdur və Ankara Ukrayna münaqişəsində kiminsə tərəfində tutmaq istəmir. Qalının sözlərinə görə Ankara iqtisadiyyatının bundan zərər görməsini istəmir Ankara. Kalın Vladimir Putinlə Türkiyə liderinin mümkün danışıqlarının tarixini açıqlayıb, onun sözlərinə görə siyasətçilərin telefon danışıqları artıq olub, əziz tamaşaçılar, aynalıqсына planlaşdırılır. Nümayəndə heyət prezidentin nümayəndəsi hərbi əməliyyatların dərhal dayandırılmasının vacibliyini bəyan edib və müzakirə tərəflərinin danışıqlar masasına əyləşməsini çağırdı. Rusiyanın Ukrayna üzərindəki hərbi əməliyyatların dayandırılması üçün Kiyevin hərbi əməliyyatları dayandırması və Moskvanın tələblərini yerinə yetirməsi şərti ilə mümkündür. Bu da artıq Putin cəphəsidir. Bunu prezident Vladimir Rusiya prezidenti Vladimir Putin Türkiyə prezidenti Recep Tayyip Erdoğanla qısa telefon danışıığına münasibətdə bildirib. Bununla bağlı Kremlin mətbuat xidməti məlumat yayıb. Kremlin mətbuat xidməti də ayrıca dəyərləndirib. Zelenski ayrı dəyərləndirib. Mən hazıram. Ankarada və İstanbulda görüşə mən Türkiyə güvənirəm. Zaten əvvəlcə də de demişdi ki, Rəcəp Tayyib Ərdoğan dünyanın ən ciddi və sanballı siyasətçilərindən biridir və onu da qeyd edək, bayaq da qeyd etdi ki, Türkiyə və Azərbaycan prezidentləri dünyada az saylı prezidentlərdən biridir ki, eyni zamanda həm Ukrayna ilə, həm də Rusiya ilə danışa bilirlər. <coughs> Rusiya isə çıxlama verir ki, Vladimir Putin Trombassın müdafiəsi üzrə xüsusi hərbi əməliyyatın gedişi barədə məlumat verib, bu kontekstdə fundamental yanaşmaları və qiymətləndirmələri açıqlayıb, qarşıya qoyulan əsas məqsəd və vəzifələri ətraflı izah edib, xüsusi əməliyyatın plana uyğun və güclətli şəkildə davam etdiyi vurğulanıb, po güclətli şəkildə ha. Eyni zamanda Rusiyanın silahlı qüvvələri mülki əhalinin həyatını xilas etmək və təhlükəsizliyini təmin etmək üçün mümkün olan hər şeyi edir. Dəqiq zərbələr yalnız hərbi infrastruktur obyektlərinə endirilir. Bunun sonunda Donbası intensiv atəşə tutan və faktiki olaraq qurov götürülmüş mülki şəxslərdən, o cümlədən əcnəbilərdən canlı qalxan kimi istifadə edən millətçi neonasist birləşmələrinin əməlləri xüsusi qəddarlığı ilə seçilir. Məlumatə görə söhbət zamanı Putin Rusiya tərəfindən müzakirənin hər li üçün Ukrayna istiqamətli hakimiyyəti və xüsusi tərəfdaşlarla dialoquna dialoqa hazır olduğunu təsdiqləyib. Xüsusi və xarici tərəfdaşlarla. Eyni zamanda Ukrayna təhlükəsizlik qüvvələrinin öz qüvvələrini və vasitələrini yenidən toplamaq üçün istifadə etdiyi danışıqlar prosesini uzatmaq cəhdlərinin nəticəsizliyinə diqqət çəkilib. Bununla bağlı xüsusi əməliyyatın dayandırılmasının yalnız Çiyevin hərbi əməliyyatları dayandırması və Rusiyanın məlum tələblərini yerinə yetirməsi şərti ilə mümkün olduğu vurğulanıb. Yəni, eee, Rusiyanın şərtlərini yerinə yetirəndən sonra hərbi əməliyyatlar dayandırılandan sonra biz danışığa hazırlıq deyirik. Putin Ərdoğan deyir ki, siz bütün hallarda tərəflər oturmalıdır. Zelenski də deyir ki, mən hər yerdə oturmağa hazıram. Türkiyə olsun, İstanbul və ya Ankara mənim üçün fərq getmir. Yəni bütün hallarda danışıqlar prosesi getməlidir, sürətlənməlidir və tərəflər masa arxasına oturmalıdır. Çünki Rusiya hər getdikcə, hər gün keçdikcə sivil insanların canını yaxır, artıq 11 minindən çox özünün əsgər itkisi var. Yəni bu cür dünya idarə etmək olmaz.